Nədir oldu ki, öz evimin için 2 nəfər silahlı oğru tuttum. Əli boş. Şayət sizə ağır gələ inanma, amma indi tozih verim. Yekşənbə günü buranın həftə axırı yap şuluqların vaxtıdır da. Nahar vaxtı 12-də mən restorandan gəldim ki, kifimi götürəm gedəm başqaha. Girdim evə, quşunu dedim bir şarja takım, quşumun şarjı yox idi. Hələ itlər dalda hürdü. Bizim evin dağısında bir 2-3 min metr boş yer vardı ki, alaq-ulaq yığışıbdı. Dalda itlər hürdü. Mən şək elədim. Pəncərəni deyim açım baxım görüm nə var. Hələ əsləhəni dayadılar boynumun dalından. 2 nəfər girdi içəri. 23-24 yaşında uşaq, it vəzində. Sonra 2 dənə balıncın üzünü çıxartdılar. Biri ilə əlimi bağladılar. Birinin içinə vəsaiti doldurdular. Kometləri, söküllər doldurdular. Eynəyimi, saatlarımı, hamısını doldurdular. Laptopumu, hər nə mənə doldurdular. Mənə də vururlar ki, pullar harda, nə pul istəyir? Mən də deyirəm ki, burada pul yox. Gəldıq restorana, orada verim. Hələ bunlar əvvəl otağı soydular. 2000-ci otağa girəndə mən buradan çıxdım, qapını açdım. Çıxdım. Xiyabanda qışqırdım. Əlimi açın, əlimdə oğru var. Ayuda. Əlimi açdı. Hələ mən qışqıranda bunlar qorxdular, çıxdılar, dalı həyətdən qaçalar. Onacan da mənim əlimi eşikdən açdılar. İndi bunların da əlində əsləhə var. Birinin əlində əsləhə vardı, qabaqçında yoxdur. O tamam o müddətdə ki, bunlar burada oğurluq eləyir. Telefonla bir nəfər eşikdən bunlara amar verir. Maşının içindədir, səbz maşındır. İndi göstərəcəm. Plakı da yoxdur. O qaçdı. Mən əlimi açdıranda o qaçdı. Mən bildim ki, 3-cü nəfər də oradaymış. Mən o səsdə ki, bunlar çıxdı dalıya, mən getdim. Bunlar indi dalıya o zəmiyə tərəf gedirlər. Mən bir dənə deyirlər o dəynək var idi yerdə ki, otomatik qapını açırdım. Dəynəyi götürdüm. Birincisi duvarı açdı. O 2 silah yox idi, duvarı açdı. İkincisi bu dəynəklə vurdum dalıdan. Düşdü yerə. Bunun ağzı burnunu dağıtdım nə mənə. Öldü, ölü halına düşdü. Ondan sonra mütməyin oldum ki, bu hərəkət eləyənməz. Gəldim, çıxdım eşiyə, qaçdım, eşikdən o birisini də tuttum. İkisini də yaxaladım, tuttum. Heç yerə gedənmədi. Amma o əsləhə düşübdü əvə, hələ də tapanmıram. Bəhs burdadır ki, oğurluq hər yerdə vardı. Allahın Almanında, Amerikasında da vardı. Amma günüz əsləhə ilə girəsən evə. Bir də Meksikin yap əmnitənin iyaləti Puebladır. Və Pueblanın yap əmnitənin yeri bu İtaliyayı şəhri ki, mən oluram da, Çipilodundadır. Də məmləkətdə o qədər xələq qanunu var ha. Tutmuşam burada, tərəfin ikisi də əlimdədir, burada ölürlər. Polis deyir ki, mənə vur ölsün ha, sabah keçsələr çıxacaqlar. Yəni ya bu məmləkətdə bir qanun yox ki, bir də sirqət müsəllahanı kəftəyə çıxır eşiyə.